İllər keçdikcə bir çox böyük megapolislər getdikcə bahalaşır. Tez-tez bu şəhərlərin birində hətta ən kiçik mənzil kirayələmək sizə sərvət bahasına başa gələcək. Amma yenə də ərzaq, məişət əşyaları, paltar almaq və ictimai nəqliyyat üçün pul ödəmək, həmçinin şəxsi avtomobil üçün benzin almaq lazımdır. Belə şəhərlərdə necə yaşamaq olar və qiymətlər necədir? Gəlin bu haqda qısaca danışaq. Avstraliyanın şərqindəki Sydney şəhərində mənzil qiymətləri dünyanın bir çox megapolislərindən xeyli ucuzdur. Amma ölkə vətəndaşları üçün onlar çox yüksəkdir. Sydney'də bir otaqlı mənzilin kirayə qiyməti ayda təxminən 1900 dollardır. Lakin bura gələnlərin çoxu ərzaq və məişət mallarının qiymətlərinin o qədər də yüksək olmadığını görüb rahatlaşır. Ən bahalları isə kirayə haqqı, mobil rabitə və ictimai nəqliyyatdır. Amma siqaret çəkənlər üçün pis xəbər var. Avstraliyada bir qutu siqaret orta hesabla 20 dollara başa gəlir. Dubai müntəzəm olaraq dünyanın ən bahalı şəhərləri reytinglərinə daxil edilir. Bir neçə 10 illər əvvəl Dubai dünyanın yaşamaq üçün yalnız 90-cı ən bahalı şəhər idi. Orada daşınmaz əmlakın alqı-satqı və kirayəsi qiymətləri sürətlə artmağa başlayanda hər şey dəyişdi. Məşhur Bürc Xəlifə göydənələri mənzil kirayə eləmək ayda təxminən 43 min dollara başa gəlir. Buna görə də buradakı binalar əsas ofisə yerləşir. Belə elit göydənələrdə çoxlu sayda otağın çoxdan tərk edildiyi barədə şayiələr var. Heç kim kirayə haqqı üçün astronomik məbləğdə pul ödəmək istəmir. Amma yüksək kirayələr yalnız göydənələrə xas deyil. Axı şəhərin ən adi evlərində belə bir otaqlı mənzilin kirayəsi ayda təxminən 1600 dollara başa gəlir. Amma Dubai'da benzin çox ucuzdur və mağazalarda məhsullar nisbətən ucuzluq olduğu müşahidə olunur. Çoxları Alp dağları arasında yerləşən sakit və dəbdəbəli İsveçrdə həyatı əsl cənnət hesab edir və bunun da bir səbəbi var. Şəhər çoxlu sayda təmiz şirin su gölləri və inanılmaz təbiəti ilə əhatə olunub. Bununla belə İsveçrə çox yüksək yaşayış dəyərinə görə uzun müddətdir ki, Avropa qonşularından fərqlənir. Orta hesabla 3 otaqlı mənzilin kirayəsi 1400 dollara başa gəlir. Lakin ev almaq kifayət qədər ucuz başa gəlir. Qiymətlər studiya üçün 150 min dollardan başlayır. İsveçrədə yaşamağın dəyəri yüksəkdir, lakin bu ölkədə yaşamaq dünyanın ən keyfiyyətli məhsullarından və xidmətlərindən istifadəyə çıxışı təmin edir. O cümlədən də səhiyyə, təhsil, nəqliyyat xidmətləri də buna daxildir. Singapur, Malayziya yarımadasının cənub ucuna yerləşən şəhər dövlətdir. O, sürətli iqtisadi inkişafı ilə məşhurdur və buna görə də Singapurun 6 milyon əhalisinə əlavə olaraq hər gün bir çox turist, miqrant əlavə olunur. Şəhər bir çox beynəlxalq şirkətlərin mərkəzi, ofislərinə ev sahibliyi edir. Hər gün konferanslar və sərgilər keçirilir. Burada bir otaqlı mənzilin kirayə qiyməti təxminən 1900 dollardır. Amma ev almaq İsveçrə şəhərlərindəkindən bir qədər ucuz başa gəlir. Berlin Avropanın və dünyanın ən böyük şəhərlərindən biridir. Almaniyanın əsas şəhəri, ciddi memarlıq, muzeylər və körpülər şəhəri, həm də heç vaxt yatmayan bir şəhər. Berlindəki daşınmaz əmlak dünyanın digər oxşar megapolisləri ilə müqayisədə çox da bahalı hesab edilmir. 35 kvadrat metrlik bir otaqlı mənzil 65 min dollara almaq olar. Şəhərin mərkəzində bir otaqlı mənzilin kirayəsi ayda cəmi 770 dollara başa gəlir. Yaşayış məntəqəsində qiymətlər daha münasibdir, cəmi 550 dollar. Alman sakinlərin fikrincə, bir ay üçün istehlak səbəti təxminən 200-300 dollar arasıdır. Buna görə də Berlinə köçmək dünyanın hər bir insanı üçün olduqca mümkündür. Bizə dəstək olmaq üçün videonu like etməyi unutmayın.